Dəyərli dostlar, Xırdalan şəhərində Aytəz restorana 2 və 9 saylı məktəbə, Heydər Parkına 3 saylı məktəbə yaxın bir ərazidə 3 otağa düzəlmə, bütün əşya ilə birlikdə mən satışı sat, mənzilimiz satılır, əziz dostlar. Bura qonaq otağıdır. Bütün əşya qalır. Yalnız soyuducu çıxacaq, dəyərli dostlar. Bina tam yaşayışlıdır. Ən əsası Qubçalıdır. 60 kvadrat 3 otağa düzəlib. İsitmə sistemi kombidir, kondisioner mövcuddur. Alıb rahatlıqla 500 manata kirayə verə bilərsiniz. Əsas qapıdan giriş hissə daxil olduqda belə bir dəhlizi, sağ tərəfdə mətbəxi düzəldilib. Lampalar yandığı üçün bura qaranlıq düşə bilər. Dəhlizdən sol tərəfə yataq otağı. Tam təchizatlı, şəraitli bir evdir. Qarşı irəlilədikdə sağ tərəfdə, dəhlizdən sağ tərəfdə ümumi sanuzeli. Yeni tikili 8 mərtəbəli Qubçalı binanın hündür birinci mərtəbəsində, əziz dostlar. Birinci mərtəbə olmağına baxmayaraq yeraltı dayanacaq var. Bu otaqdan eyvana çıxış var. Evin isitmə sistemi kombi, bir daha qeyd edirəm. Qubçalıdır. 055 244 66 65 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Bu günlük bu qədər.